Salam dostlar, bugünlərim sizə Bakı şəhərində olan Xanadır torpaq sahələri haqqında məlumat verəcəm. Yəni, o dövr qiymətə, yəni, aşağı keyfiyyəti yox, bir normal olan və aşağı qiyməti olan torpaqlar haqqında məlumat verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun, zəngrov işarəsini alırım ki, yeni elanlarımız olduqca paylaşaq. Deməli, birinci ünvanımızdan başlayaq. Məhəmməddən yerləşik. 1250 manata dillər satın. Yəni, baxaq görə necə bir torpaq. Satan əmlak sahibi, yəni nakdiyə deyil, yəni daha çəkimdə özünüz ala bilərsiniz. Satın 1250 manatdır. Nömrələri var burada. 10-56-85-77-81. Şəkillərində görürsünüz, yəni ətrafda yaşayış olan bir yerdir. Digər bir torpaq sahəmiz Mehtabadda yerləşir. 2500 manat yazıq var. Bu vasitəsidir, amma yəqin ki, faydalı yatıracaq. Özünüz danışa bilərsiniz ondan. 2500 yazıq var. 300 torpaq nömrəsi var. 0-259-350. Digər torpaq sahəmiz isə baxırıq. Deməli, ucuzdur. 1600 manata noxlandadır. Bu daha Sumqayıta yaşayanlardan daha uyğundur. Bu da vasitəsidir, bəhrəz 11 satdır, nömrəsi də var burada. Götürüb, yəni, əlaqə saxlaya bilərsiniz. Biraz mən vasitəçiləri istəməlidim, yəni, onlar faydalıdır. Əsasən, ən baş sahibi olanlara baxmaq istəyir. Bu da vasitəçidir. 3000-ə yazıb, Məhəmməddə, yəqin ki, biraz ucuzdur, bu vasitəç olduqları mənə bağlı qiymət qoyub. 2400 manata bir dənə torpaq var, bu da Məhəmməddir, buna baxaq. Bu da vasitəsi, deyəsən, buradakı torpaqların vasitəçiləri təşkil edir ki, qovuda. Aha, əmlak sahibi tapdıq bir dənə. 1375 manata verir, 8 sotdur, sotun. Nömrəsi 057-11-42-55 Orxan bəyinə laqı saxlaya bilərsiniz. Yəni, o da qiymətədir, ətrafında yaşayış da var, yol qırağıdır. Yəni, maraqlı bir torpaqdır. Sonxanada bir dənə torpaq var, buna baxaq. Bu da vasitəsidir deyə bunu çıxırıq. Sonra Hökməlidə başqa bir torpaq var, buna da baxırıq. Bu əmlak sahibi Şahnaz xanımı şəkil qoymuş, 20 sotdur, 2000-dən verir, yəqin ki, ucuz verir. 10-10 da biz bölüb verir, 10 sotun. 10-55-566-06-11-dən 2300 manata burada Məhəmməddə torpaq var. Bu da vasitəsidir, 300 manatdan öz qazandırdı orada. Yəni, bunlara həqiqətlə baxmaq, məhzələt görmərəm. Çalışın əmlak sahibi olan torpaqlara baxın. Hə, Misal bəy, satır deməli, qovudadır 1500-də. Yeri də düz yerdir, qəşən yerdir, 800-dür. 0-51-225-0-55-dir. Digər bir torpaq sahələrimizə baxaq, biz burada indi. Deməli, 3000-ə Məhəmməddə var. Yəni, belə vasitəsi deyə özüdür. Yolda daha yaxşı olardı. Sonra əmlak sahibi Səbubi bəyin əlaqə saxlaya bilər. 4 sotdur, ətrafında yaşayış da var, normal bir yerdir. 0-55-766-86-87. Sonra Məhəmmədiyə baxdıq, Hökməldən yenə 2000-ə 900 manatlıq torpaq var, maraqlı cəmsi edilməli. 900 manatlıq torpaq. Əmlak sahibi özü satdır, 4 satdır, gözəl bir zəngah bir yerdir. Ola bizim ki, biraz daxil tərəfdir, ona görə ucuzdur. Amma ətraflı şəkillərdən baxıram ki, baxın, bax, yaşayış olaraq baxdır, yəni normal bir şəkildir, yəni. O görürkən ki, aşağı, yəni çatıb təbəqə baxa bilər. Nömrəsi 0-55-12-65-31-44. Sonra 1500 manatı yenə torpağımız var. Bu da Hökməldə yerləşir. Mən əsasən çalışmışam burada 300 satılan torpaqlarım. 316-90-37. 156-56-90-1-50 metr yaxındır. 4 sat. Bu da yaxşıdır. Ətrafında yaşayış var. Qaldı şıxı, hər şeydə keçirib baxa bilərsiniz. 77-96-90-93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 -
əsasən deyəsən belə torpaqlar elə bir qovuya hökmələr altındadır, məhəllə torpaqlar. Tənma istifadə torpaqlar, baxın, bir
lavatıram da belə qalmışdır. Bəli, yaxşı yerdir. Kərbin cavabına bir bəlidir. 44, sotun 2000 əvidir. 10-50, 6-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 
Başqa yenə saray baxaq, biraz fərqli bir ərazi olsun. Sarayda torpaq var. Sarayda olan torpaq isə yenə bu dəmləc sahibidir. Şimdi yolun qırağı dəmləcdir. Yolun qırağı dəmləcdir. Təqib təkilənməlidir. 12 soktu. 2100 marka verir. Yəni, endirim eləmək 2000-ə, bəlkə 1800 almaq var bunu. Badamlıq adlanan ərazi verir. Demə, 0,760, 48-43 ərazi təqilə bilərsiniz. Burada mən Abşeron seçmişdim. Gəlin Bakı seçək. Digər torpaq sahələrinə də baxaq. Buraya var da nə var? Həmin torpaq sahələrinə maraqlıdır. Deməli, xəlqinə qəsəbətinin sabun sökürdə xan ərazilərində var. Deməli, Binədə əmlak sahibidir. 2005-də verir. Çox yaxın 160 metr marşrutun yolundan 800 metr aralı. Ətrafında evlər də var. 4 bir tərəfi yaxşı bir torpaq. 051-993 54-54 əmlak sahibi. Sonra sabuncu kürdəxanı, sabuncu ramanı. İndi bir çox adamlar ramanıya çıxırlar. Yəni ramanı da torpaqlara baxaq. Deməli, bu əmlak sahibi olsa daha yaxşı. Bəli, əmlak sahibi də ətrafında yaşayışları var. Şəhərdə çıxırlar. Deməli, 7 soktu. Amana da bir bilgi yazana ərazidə. 166 nömrəli marşrutun son dayanacaq. 055-843-463 baxış nömrəli nəyə alaqa baxımın kənanda olur. Sonra başqa bir torpaq, dükkandıra bax, baxmaqda var, Zabraqda. Zabraqda 4 torpaq var. Və onu da baxırıq. Vasitəsidir, baxmaqda bəyinə. Yəni, növbəsi bir üçün səhə getə bilər, amma mən məsələt görürəm. Vasitəsilərdən anlamsın, sonra bu da vasitəsi, bu növbəsi bir üçün səhə getə bilər. Məlumat verməyəcəm müqalədə. Məsələn, əmlak sahibindən alaqçısı. Aha, bax, Kral Bey var. Deməli, bu aradıq. Aşaxına bağlılar adını ərazidir. Qala yolunda. 2005-də verir. Normal yaşayışı, qazı işini, suyu ətrafları təsirdən verir. 15 soktu, yəqin ki, böyle çatar. Deməli, 058-33-38 zəndirin əlaqası. Bir daha deyirəm, kanalımıza abunə olun ki, yəni, böyle eylemlərlə tanış olasınız. Qaradağda 2000 torpaq var, Kirşanlıda var, 200 manatda. Deməli, Qaradağda su torpağa baxaq, ən baş sahədir, Raşidli. Aha, yaxşı da ələf tərəfdədir, ətraf hamısı evlərdir, baxın. 30 torpaqda bölüb satar. 155-990-18-20 əlaqı saxlaya bilərsiniz. Həmçinin mən başqa torpaqlardan, burada 800 manata torpaq var, maraqlı gəldi, daha sürəklə bir şəhərlər. 200 soktu, yol qırağı yerində bax daha, bu vasitəsidir. Bəs güvənmək olmaz, gittik başqa deyir, amma 2800 manata binlərdən bir dəqə, sabunsuda savalan qəsəbəsi, 2500 sok, vasitəsidir, burada nömrəsini götürmək istəsək. 1100 manata dükkanda var, qoyduna da baxaq. Çünki istəyir dükkanı gitmək. Əmlak sahibini ödəyəcək. Şəkillərdən görünür, yaşayış var, amma biraz aralıdadır. 10 saatdır, 1100 manata. 10-50-9-58-21-12 əlaqı səhələ bilərsiniz. Sonra baxaq burada. Xəzər rayını qala qəsəyə qaldı. Qalada torpaq. Əmlak sahibi ilham. Ətrafına səfər edir. Baxın, yaşayışlar var. Yəni, bu normaldır. 12 soktu, sokun 50.500. Hamsını götürən 11 milyar. 10.72-270-70-90-40 əlaqə saxlayan. Baxın, görən neyəsidir. Dostlar, sonra bak, Qaradağda hükməli kəndin içi yeri var. 2000-dən aşağı torpaq. Görən nədir bu? Əmlak sahibi var, ölü satıb. Ətrafında evlər də var, qalq bir işıq da var. 4 soktu. 5 soktu, 67, 90, 72, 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 72
Azərbaycanın yaxınlığında. Yəni belə elanlar yəni çoxdur. Yəni bildiyim çünki dil yoxdur. Ay 5000-də 10000 torpaqlı torpaqlar var. Bunu axtarmaq lazımdır. Yəni mən bazardan da bir istədim sizə köməyi göstərəm. Yenə də yəni bizim kanalımıza abunə olursanız zıngırov işarətini vurun. Yeni elanlar olduqdan yəni ən azı həftədə 2-3 dəfə paylaşacağam. Yəni sizə bildiriş gəlsin, biləsiniz ki, nə elanlarımız var. Bir də ki, bu evlərlə maraqlananda, torpaqlarla mütləq ən azından heç bir bələdiyyə çıxarışı olsun ki, siz alanda qeydiyyat edəndə bunun sənədləşməsində problem yaşanmasın. Hamınıza uğurlar arzulayıram. Sağ olun.